Ümummilləli lider Heydər Əliyevin anadandan olmasının 98-ci il dönümü münasibəti ilə Qubada Azərbaycan-Türkiyə qardaşlıq parkı istifadəyə verildi. Tədbir iştirakçıları ilk olaraq Ulu Öndər Heydər Əliyevin abidəsini ziyarət etdi. Parkın açılış mərasimində Türkiyə Respublikasının ölkəmizdəki fövqəladə və səlahiyyətli səfiri Cahid Bağcı, Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev, Milli Məclisin deputatları Əhliman Əmiraslanov və Qənrəpaşayev çıxış edərək ölkələrimiz arasındakı dostluq və qardaşlıq münasibəti fəaliyyətlərindən söz açdı. Türkiyə Respublikasının ölkəmizdəki səfiri Cahid Bağçı bildirdi ki, qardaşlıq parkının istifadəyə verilməsi olduqca sevindirici hadisədir. Bu iki qardaş ölkə arasındakı əlaqələri daha da möhkəmləndirəcək. Kubada gözəl bir əsərin Türkiyə-Azərbaycan qardaşlığına ithaf edilməsi olduqca sevindirici, qardaşlığımızı möhkəm qılacaq işdir. Ben icra başçısına teşekkür ediyorum. Bugün bu vesileyle açılış için geldik. Diğer şehirlerde de Türkiye-Azerbaycan kardeşliğini sergileyecek, hatırlatacak. Cumhurbaşkanlarının sözleriyle, liderlerin sözleriyle, kurucu liderlerin Atatürk'ün ve Haydar Aliyev'in sözleriyle ve Cenab-ı Prezident İlham Eliye ve bizim Cumhurbaşkanımız Tayyip Erdoğan'ın sözleriyle kardeşliğin ne olduğu parklarda, okullarda, duvarlarda her yerde yaşatılıyor ve gönüllere adeta perçinleniyor, muhkemleniyor. Milli Təmsilçiliq qənrəpaşayevanın sözlərinə görə Qubada istifadəyə verilən Azərbaycan-Türkiyə qardaşlıq parkının böyük anlamı var. Bu həm dosta, həm də düşmənə bir mesajdır. Parkın açılışı 44 günlük vətən müharibəmizdən, zəfərimizdən sonra bu parkın açılması təbii ki, bu həm Azərbaycanımızda, həm Türkiyəmizə, həm də dost qardaş ölkələrdə çox yüksək şəkildə qəbul olunan bir hadisədir, müsbət bir hadisədir. Çünki biz 44 günlük vətən müharibəmiz zamanı əslində gördük kardeşleri de gördük, dostları da gördük, düşmanları da gördük ve kardeş Türkiye bir daha gösterdi ki Türkiye kardeşti. Qeyd edək ki, yeni istifadəyə verilən Azərbaycan-Türkiyə qardaşlıq parkının eni 24, uzunluğu isə 60 metrdir. Parkda rəmzi olaraq iki qardaş ölkənin bayraqlarındakı ulduz və ayparalar təsvir edilib. Əliqulü Nərmanov küçəsində tikilən istirahət məkanının layihələndirilməsinə Azərbaycan və Türkiyədən mütəxəssislər cəlb olunub. Hər iki ölkənin bayraqlarının dalğalandığı parkda sakinlərin asudə vaxtının səmərəli təşkili üçün lazımi şərait yaradılıb.